الحمد لله الذي أرسل رسوله بالهدى ودين الحق ليظهره على الدين كله وكفى بالله وكيلا. أحمده سبحانه وتعالى إقرارا به وتوحيدا. أما بعد، birinci qardaşımızın evliliyin xeyirli olmasını Allahdan istəyirəm və onu təbrik edirəm. Allah xeyirli bərəkətli edəsin, mübarəkdir. Və bugün toxunacağım mövzu mühümdür, çünki bu namazdır. Namaz bugünlərə əfsuslar olsun ki, zəifçilik çoxdur namazlarda. Necür ki, İbn-i Qayyim rəhmətullah aleyhi namaz qılanları haqqında, yəni 5 qism deyir, onlara diqqətlə qulaq asın və baxın görün ki, biz hansı tərəfdəyik, qəlblərimiz rahatdır mı ibadət üçün? Ən birincisi o kəslərdir ki, onlar dəst namaza, namazın şərtlərinə, vaciblərinə fikir verməzlər. Yəni, bunlar bu ibadətlərə, bu əmirlərə çox biganə yanaşarlar. Bəlkə də heç yanaşmazlar. Allah Subhanahu Taala bununla nə deyir, onlara əzab verər, cəzalandırar. Və ikincisi, o kəslərdir ki, ərkanlarına, vaciblərinə, şərtlərinə yerinə yetirər. Lakin onun fikri namazda olmaz. Nə vaxt ki namaza başlayar və bir də salam verər və bilməz ki, o namazda nə qıldı, nə inadı və öz ticarətinə mi, öz işinə mi məşğul olar. Və bu da təhlükəlidir. Yəni, bunu da Allah Subhanahu Taala buna görə hesaba çəkəcək. Və həmçinin o kəsdir ki, üçüncü, o namaza girər, vacibləri, şərtləri yerinə yetirər hamısını. Və namaza girəndə başlayar şeytanla mübarizə aparmağa. Yəni, pişini yayındırır və ta vaxta kimi ki, namaz qutarır. Və Allah Subhanahu Taala yəni çalışır ki, bu adam nəsə bir şey əldə eləsin savabından, yəni namazından qazansın. Amma o vəsvəsələrlə çalışır. Yəni, bu yaxşıdır. Allah Subhanahu Taala onun üçün kəffarə eləyir. Və dördüncü o kəsdir ki, namazı vaciblərini də yerinə yetirir, şərtlərini də yerinə yetirir, rükunlarını da yerinə yetirir və ibadətlərin yaxşı eləyir bunları hamısı yerində. Və bu, savab qazanır və qazanır namazda. Və 5-ci odur ki, və bu üstün dərəcədir, namaza girir, namazın rükunlarının, şərtlərin, vaciblərin, məndubların hamısının yerinə yetirir və namazda Allahı öz qarşısında hiss edir, yəni öz qibləsində hiss edir və yəni görür ki, bilir ki, hiss edir ki, namazında Allah onu görür. Bu ən üstün dərəcədir. O dördüncüdən qeyd etdiyimizdən daha üstün dərəcədir və o bu namazda yüksək dərəcəyə çatır. Allah Subhanahu Taala yəni bunu namazın qəbul edir. Yəni bu tam əmr olunan, buyurulan namazdır. Fikir verin, dördüncü də hamısını yerinə yetirir. Ancaq elə bil ki, sən elə ibadət elə ki, sən onu görürsən. Sən onu görməsən də o səni görür. Sən onu görməsən də o səni görür. Və namazda bu cür mühallar çoxdur. Və xüsusən o qeyd etdiyimiz üçüncü qism var ki, onlar nədir? Namazda girirlər, namazı, yəni dərs namaz alır, rüksun, səcdəsini eləyir, amma fikri başqa yerdədir tamam. Yəni, 10-da 1, 9-da 1, 8-də 1 və s. bu cür mü savab qazanır, namazdan çıxır, yəni yarısını qazanır. Yəni, bu cür mü ibadətə yanaşmaq olmaz, namaz mühümdür. Çünki namaz, Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, gözümün nurudur.
gözümüzün nurudur. Çünki ümumiyyətlə Allah Subhanahu Taala nəyi ki əmr edib, ona bərəkət verir. Məsələn, insan adi bir hansısa bir dərmanla və yaxud da hansısa bir təbii bitki ilə həmin xəstəlikdən sağalır. Amma başqa birisi sağalmır. O bitkidə deyil müalicə. Allahdadır. Allah verir, şəfa Allahdadır. Sadəcə Allah bunu bilmək lazım ki, Allah nəyə əmr edibsə, nəyə istəsə onu verir. Hər bir şey, bərəkət də. Və Allah Subhanahu Taala namazı deyirsə, namaz nədir? Bərəkətlidir. İndi baxın, namaz nədir? Rəsulullah sallallahu əleyhi və səlləm buyurur ki, namaz mənim gözümün nurudur. Və çox sevimli əməllərdən birisidir Allahın Rəsuluna. Və namaz insanı Allaha yaxınlaşdırır. Və Allah Taala buyurur ki, namaz qılmaqla, səbir etməklə Allahdan yardım istəyin. Deməli, insana kömək edən şeylərdən birisi də nədir? Yardım istəmək Allahdan, namazla, səbirlə həm də. Namaz, deməli, sənə kömək lazım olan vaxtı Allah Subhanahu Taala onunla sənə yardım edir. Mən də insanlar fikirləşir, namaz qılırsan, nə kömək edir. Ondan sonra gedim başqa bir iş görür, məsələn, onu eləyim, bunu eləyim ki, məsələn, gedim qayaya çatım, elə deyil. Yəni, onu çox insanlar var, hələ deyil, amma gedib çata bilmirlər. Allah Subhanahu Taala deyibsə, deməli, Allah Taala onunla sənə kömək edəcəkdir. Və Allah Taala onu insanlara rəhmət olaraq göndərib bu ibadəti. Bilirsiniz ki, həmçinin kəffarədir namazlardan namazlara, kiçik günahlara, cümədən cüməyə. Yəni, bu cümü dediyim kimi, Allah Taala bunu namazlara verib və sən o namazları qılmaqla, yəni hansı namazlardır? Və əsas məsələ budur ki, hansı namazlardır? Bayaq qeyd etdiyimiz kimi, o namazlardır ki, o 5-ci qısım qeyd etdiyimiz kimi. Yəni onun tam əmirlərin hamısını yerinə yetirir və xuşuqla və həmçini Allah Subhanahu Taala onu gördüyü kimi ibadət edir. Yəni bu mühümdür. Və bəzən olur ki, insan fikirləşir, deyir, mən namaz qılıram, onda dua edirəm, dualar qəbul olmur. Amma sənin yəni Allah Subhanahu Taala tələb etdiyi kimidir misin? Yəni o cür Allah namazı qəbul edir. O cür duayla sənə namazla kömək edir. O cür mü sənə Allaha yaxınlaşırsan? Və sən onları eləməyəndə axtarırsan, görürsən ki, tapa bilmirsən. Niyə? Səbəb sənin özündədir. Və həmçini müsəlmanların bir yerə girir. Cəmaat namazı, cümə, bayram, vaxt namazları. Müsəlmanlar bir-birinə xəbər olurlar, bir-birini görürlər, bir-birinə yardımlaşırlar. Xeyir işlərdə bir-birinə əmir eləyirlər, xeyir işləri pis şeylərdən çəkindirirlər və həmçini öyrədirlər bir-birinə bilməyən şeyləri və yaxud da səhv etdiyi, xəta elədiyi məsələləri bir-birinə öyrədirlər. Yəni, bu cürmü Allah Subhanahu Taala'nın yəni, mərhəmətidir və namaz dediyim kimi həm də qiyamət günü ilk soruşulan şeydir və insanlar. Və o əgər yaxşı olarsa, ondan sonrakilər də yaxşı olacaq sorğu-sualı həyatı, əbədi həyatda. Əgər o pis olarsa, yəni olmazsa heç və çox təhlükəli bir şey gözləyir onu. Ona görə də Allah Subhanahu Taala'ya ibadət etmək, Allah Taala'dan kömək istəmək və xüsusən də İslamın ikinci rükünü olan şəhadətdən sonra namaza mütləq fikir vermək lazımdır. Hatta evlilər üçün də görürsən ki, sünnət ki, onlar neynəsinlər? İki rükət namaz qılsınlar. Yəni, ilk evliliklərdə, zifaf gecəsi. Onlar iki rükət namaz qılmalıdır, Allahdan kömək istəməlidirlər. Və namaz hər bir yerdə insana ucalıq gətirir. Və namazı tərk etmək olmaz, namaza bir canı yanaşmaq olmaz. Namazı qəlbində yəni, xuşuqla qılmalısın. Bugün hal nətərdir, özünüz görürsün. Yəni, insan Allah qarşısında, müsəlman Allah qarşısında dayananda bax, bunları hiss eləməlidir. Fikir başqa yerdə olmamalıdır. Allah Subhanahu Taala'dan istəyirəm ki, Allah Taala bu evliliyi xeyirli eləsin. Allah Taala
bizi namazlarımızda huşurlu olmalı və möhkəm olmalı. Yardımcı olsun bizə, bu Allah bütün müsəlmanlara kömək olsun. Allah Teala bizi bağışlasın, bizə mərhəmət qapları açsın. Allah ölkəmizi əmin-aman içərisində eləsin, Allah ölkə başçımızı qorusun və Allah Teala bütün müsəlmanlara kömək olsun. Allah Teala şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, valideynlərinə sabır versin. Və Allah Subhanahu Teala bizi əmin-aman içərisində eləsin həmişə və bizə həmişə xeyir qapları açsın. Assalamu alaykum və rahmatullahi və bərəkatuhu. Allah razı olsun.